də nə qədər günah edirsiniz gün ərzində nə qədər günah edirsiniz elyin bu sözü deməyin ki dua eləsəm də mənasız dua eləmir olsa bu qədər günah eləmişəm bu sözü qoyun canlara şeytan aldadır bizə gör nə qaçan aldadır özü ya gözlə də dond ji indirdi satan ruhu da yincimədi heçbäk də çoxlarımızda bu baş vermişdi xutbəy qolasır dirə doğrudan bunun söz hissəsi imiş bizim xəbərimiz yox imiş biz aldadılmışı ki neçə ibzaddadır amma xəbəriniz yoxdur Şeytan insana iki cür yaxınlaşır. İki cür. Onun prosesi deyirəm ha sizə. Şeytan birinci hilə, birinci mərhələ. Qadağa ki Allah qoyub qadağanı eləmək, qadağanı unudturur bizə. Yadımızdan çıxır günah elədik. Unuduruq vicdan elədik. Birinci mərhələ budur. Buna deyirlər qəflət mərhələsi. İnsana unudturur. İnsan yadından çıxır. Bəz günahları yadımızdan çıxır eləyirik. Allah bizdən uzaqdır qafil oluruq edirik. Özümüzü bilmirik edirik. Bu bir. Ağar bu mərhələdə müvəffəqiyyət qazanmadı şeytan ikinci mərhələyə atdımatır. İkinci şeytancın birincidən çox çətindir. Çox çətindir amma deyir, "Eyib yoxdur. Tək əziyyətə qatlaşım bunu qoymayım." İkinci nədir? O qadağanlı şirinləşdirir. Günaha, batıla, haqq tonu geyindirir. Bizim üçün şirinləşdirir, biz başlayırıq o günah eləməyə. Və sənsə də elə budur. Və sənsə keçidmisən. Və siz və sənsə vəs nədir? Gözlənilmədən bilmirsən hardan, birdən zehri və bir dənə fikir gəldi. Sən onu yaxşı bir fikr kimi qəbul edirsən. Halbuki o bir tərəf zəif şuurdur, amma sənin zehnində düşüncə kimi formalaşır. Səlzəbsən bu haqqdır. Zehnə özü də fikir gəlir, eləyirsən bunu. Şeytan onu döndərir. Şeytan toncu indirməyə gözəl. Şeytan bilir hər insandan necə eləyə bilər. Şeytan görür mən nələr fikirləşirəm. Hardan məni yıxa bilər. Ona görə günahlar ona görə deyindirbizə çox fikirləşmək mümkün o, düz günaha görə fikirləşsə şeytan oradan gələcək. Bilinc zəif nöqtən ordadır. Gəlib o günahı səni canlandıracaq. Ona görə vermir ona fürsət. Niyə bizə papşurublar? Hədi istəyirəm sizə. Hadisdə buyurur ki, bir insan əgər bir günahı çox fikirləşsə, o günah ona çəkəcək özünə tərəf. Bir insan günahı çox fikirləşsə, günah darxaca gələcək üzünə ona görə də yeri bir günahı çox fikirləşmə. Şeytan bu cürdür, gəlir günahın şinini, kirinləşdirir. Elə şişinləşdirir ki, bəs sən nə gözəldir bu eleyim də. Yəni insan günah eləməmişdən qabaq günah xəyal aləmində canlanır. Hey, tələbə, reallıqda yox ha. Baxın, insan günah eləməmişdən qabaq nəyin el birinci fikirləşir. Məsələ oğurluğa gedir Allah uza vəlsin. Deyir, "Mən bunu gedim oğurlayacam, heç kəs də bilməyəcək. Sonra da həyatım inşallah yaxşı olacaq, vəziyyət, pul da var, para da var." Bir dəcətin 3-4 dəqiqəlik, 1 saatlıq riski girməyidi. Şirinlikləştirdi. Qurtardı deyir. Cavanı necə şirinlikləndirir? Sən ona deyir, "Bir də naməhərmə bax, tövbə qapısını Allah açıb sənin üçün açıb da." Ha? Tövbə etsən bağışlayır Allah səni. Bütün ögüşən donu geyindirdi. Törbə donu ilə aldı. Allah və səni çünidir. Və Allahın rəhmətini bilmirsə hə, nə qədə genişdir. Birincisi təxəyyül aləminə daxil olur. Xəyal aləmində iş görür. Xəyal aləmi ya yani, reklam aləmidir. Necə bu dünyada belədir? Yoxsa bir dənə şokolada elə reklam edirlər ki, bu belə, bu belə, o elə. O qələ sözlük adam üçün bu nə təxəyyül? Görsən heç adi bir şey yimis. Bu qədər reklamı olarmış onun. Şeytan da reklamı yaxşı bilir. Necə eləməli lazımdır? Xəyal aləmində bir dənə şey reklam gedir. İnsan günahı artılır, qaçır. Günahı eliyəndən sonra günahı qutanan kimi iki dəqiqədən sonra deyək ki, bu idi. Mən bunu elədim. İstəmirəm qəzəblənsin. Amma şeytan onu üçün cilvələndirir, qəzəblən, qəzəblənməsə o bu səndən artığını edəcək. Bundan acıq çıx, indən acıq çıx ki, başqa iş görməsin. Bir də nə qəşəng don geyindirdi o yanına, bu yanına, hədislə, ayəylə. İnanırsınız ki, şeytan ayələri nə qaçanı bilir? Həqiqətə layiqətirmi lazımdır sorğulamaq. Sən bunu deməlisən, dey. Səbəbə tərsiz baxçı səbəbisan o plan işləməsin. Sən bunu hörmətdən salcəmiyetin içindəki bu yaxşı getmir bunun axırı bir yerə gəl çıxmır. Sən hörmətdən salın getsin. Şeytan qəşəng üçün, qəşəngin reklam işinə yaxşı baxır. Bacarıqlıdır. Gəldi bu işləri gördü. İnsanı zoğlaşdırdı. Şeytanın baxın aldatdıqlarından biri budur, aldatmalarından biri budur günahla su oturub gəlirsə. Biri yaxınlaşdı, məsumlardan birinə dedi: "Ağa, mən gözünü qoruya bilmirəm, bağışlayın bu ifadəyə görə. Gözüm naməhrəmə baxır. Su da gedirəm zinaya gedirəm. Və zinanı eliyəndə xanımlardan üzr haqlıq elə. Eliyəndən sonra da bir də nə kəffələri olururam. Bir də nə günah edirəm, bir də nə olururam. Vəziyyət necə olacaq? Ağa, dəsən beləş görməm. Fələ təzni və latəsun Birincis o gün o elə məsələlə oruc tutma. Şeytan səni aldadır. Sənə deyir oradan günah elə, burdan da bir dənə ibadat edisən düzələcəyəcəyəm. Haramı oradan qazanır pulu, haram pulu. Burda necə olur özünə? Diqqət pulu xaric edicəm, sadəqə verəcəm bir yetimə. Düzəldi də. 200 manotdan götürüb 5 manatla burdan verib 195 manat halal oldu. Nə var çubudak problem nədir ki, verdim də. Şeytan da belə qəşəng işlər görür, aldatdı, aldatdı. Oğladım ah, belə iş görmə. Günahı edirsən burdan sonra nə fikirləşsə görə tövbə edəcənsən, düzələcək. Onun işi də düzələcək. Belə iş görmə. Bu səhv işdir. Bu yanlış işdir. İman bağlırsan həmen şəxsə çəkib qarağa, "Dil cəhənnəm əhlinin işini görsəncənətə getmək istəyirsən? Cəhənnəm əhlinin işini görsənsən, sən cənətə getmək istəyirsənsə" O insan ki günahə edir, bu niyyətlə ki günahı edəcəm, sonra tövbə edəcəm, o 2 dənə günah eləyir. 1 günah elədi, 2 tövbəni düzlaştırdı. 2 günah eləyib. Tövbəni sındırdı, tövbənin hörmətini sındırdı. Allah ondan razılaşar. Allah deyir, belə danışma, belə iş görmə. Şeytan necə uzaqlaşdırır bizi duadan, qardaşlar? Bu cür nə uzaqlaşdırır bizi duadan? Ki sən bu halınla nə dualısan? Bu hal yaraşır sənin dua halı va. Amma cavab verirəm sizə eliyin duanı. Allam be o şeytanın səsinə. O şeytanın səsi də amma mən burdan deyəcəyim sözlər Allahın sözüdür vallahi. Orcağız da deyirəm bu sizə. İnanmırın. Nə ki də günah edis dua yox be. Demirəm günah edəy. Günahdan qaçaq amma duadan məhrum olmayaq. Çalışaq o aldatmasın şeytan bizi. Şeytan bu cürnə aldadır bizi. Bu cürnə şeytan gəlir hilələrlə aldadır. Bunun adına Qurani-Kərimdə, adını da deyirəm sizə, qısallaşdırıram mövzunu, təsfil deyirlər. İnnellezina <Sessizlik> Deyir, irtatttu ala adbarihim min ba'd ma tabayyana lahumul-khuda, ash-shaytanu sawwala lahum. Ayədimsə, şübhə olsun. Deyil bir qrup insanlar münafıqlardan danışır Allah Taala. Haq yoldan öz çevirirlər. Niyə? Çünki şeytan olaraq pis əməllərin bəziyi pis amellərin gözəlləşdirir. Yəni şeytan bilir kimi necə aldatmaq lazımdır. Hədəfi belə salatmaq lazımdır keçə bilər. Biz insanlar da belə olmalıyıq. Kimlə necə danışmaq lazımdır, onu bilin bilməliyik. O şeytan onu pis yolla sərf edir, biz yaxşı yolla. Mən bilməliyəm. Yaxşılıqla necə danışmaq lazımdır. Mən Ağsaqqalla necə danışmalıyam, bilməliyəm. Ona elə sözlər dedim ki, onu çəkə bildim. Sovet dövrünün görən bir aqsaqqanla elə danışmalıyam ki, o diyinə çəkə bilim. Ona qəliz sözlər deməməliyəm. O dindən o qədər bir şey edə bilmir. Bir cavandır, elimlidir, ziyalıdır, ondan bir başqa cür danışmalıyam. Hər ay ilə bir cür danışmalıyam. Mən istədiyim kimi hüsusi ilə danışa bilmərəm. Hər ay ilə bir cür danışmaq lazımdır, hər an bir dili var. Bu bir nəfər qərb mütefəkkirin sözü. Deyir, mən deyə qaymağı yeyəndə çiyəli ilə yeməyi xoşlayıram. Amma balıq tutmağa gələndə qurtopu aparıb çiyəli aparmıram. Mənim istəməyimlə deyil ki, balıq çiyələyə gəlməyəcək, qurda gələcək. Fikir başa düşürsünüz. Yəni hər bir mə qur, mə qur digir, hər bir dili var. O qult, o quld digər balıqsan, o çiyələyə nə tuta bilmir. Çox da mən xoşlayıram çiyədiyi. Hər anın düşdü dili var, o dillə danışmalı olan insanlar. Biz bunu bilmirik. Ola bilər insanları çəkə bilmir. Şeytan bunu bilir. Şeytan mənim nəfsimin dilini bilir, başa düşürsünüz. Nəfsimin dilindən tutur məni çəkir. Dilova atır məni çəkir. Bu ikinci məsələ. 3-cü məsələ. Bunu da deyirəm, yekunlaşdırıram. 3-cü məsələ nədir? Bizə etdiyimiz günahlar mane olur ki, biz dua edə bilmirik. Etdiyiniz günahlar bizi bərbad günah qoyur. Günah bizi doğrudan nəvəstə salır. Hara baxsan günahın əlini görməyə olur. Hansı bədbəxtliyə baxırsınız, baxın orda günah tapacaqsınız. Harda fəlakət var, orda günah var. Bizi yığıb da doğrudan yığıb biz duadan da məhrum edir. Peyğəmbər deyir: "Ya Ali, yolla gedirsən ha, birdən ayağın çubub deyər. Ələ salamə deyir bizə nisbətən. Ələ salam günahdan salatandır. Adam yolla gedə ayağına çubub deyər. Ya əlid zılar. Bu zılmağın da kökündə başqa şey deyənib. Ayağına ki çubub deyildi, onun da kökündə bir şey deyənib. Hər hansı bir günahı idi ki, onun əlid zıldı. Yolla gəzsən ayağın birdən ilişdi, birdən daşa birdən keşnü tərəfə. O taşdadı ki, deyibmişsin günah eləmişdin daşa deyə hağın. Aləmə nə yaxşı olar belə baxıdıq. Hər bir də nə daş deyəndə albaşov çəkib ninəmişəmiz bu olub. Düz bu çox günah olanda olmayacaq ya. gündə biz belə amma o haçan olacaq? Biz günahları azalda, azalda, azalda Allahla ünsiyyətə girək. Bir də nə günah eləyən kimi Allah bizi vurur. O da məylər ki, "A, mən ninədəm. Səxrlədin. Ninədəm necə namazı qılmırdın?" Fikirləşirsiz? Niyə dedim duadan məhrum oldum. Bu bir də nə ünsiyyətə çətini daxil olaqon əziz qardaşlarım, bacılarıma da üzünü tuturam. Bir də bu ünsiyyət yaransın bizdəki. O hətta gələcəkdə biraz qoruyaq özümüzü, günahı azaldaq, azaldaq. İndi üç də nə günah edənə Allah bir də nə bəla ilə aid cavı biz səf edirik. İnanın ki belədir. İnanın ki belədir. Sababtı atan kimi Allah vuracaq bizi. Amma o qədər günahlar edmişik, davuranda da bilmirik hansı günahımıza görə vuruluruq. Qunuhlu bizdi, 2-di, 3-di. Bəs buqlar bizi duadan, bax bunlar məhrum edir. Günahlar gəlib bizi əl qolumuzu bağlayıb, günahlar qoymur ki, bizi dua eləyək. Üç dənə şey dedim bu gün sizə. Tamamlayaq bu söhbəti. Üç şeydirsə. 1. Duadan ləzzət duyub bilirik. Ona görə duadan qaçmışıq səbəbindən. 2. Ona görə dua edə bilirik ki, deyir, bu halımıza dua yaraşmaz. Üç günah edirik. Bugünləyib bu günlük bu qədər. Alhamdulillah.